Aylin ne yaxşı oldu ya yığışdıq. Geçen sadə yerdi. Arada gələydi abi. Dəyməz ona sözü. Mən özüm də həmişə. Hə, amma prosta tez duraq. Maşını saxlamışam yolun ortasında. Baxma da it kurt çoxdu. Göz götürməyən var. 500 minlik maşında cırıb öldü yerlə. Ə, yen o Lambonu sürürsən. O nə maşındır? Qurban olum sənə. Həqiqə o Lambo nə maşındır? Ə, pulun yoxdur, açası. Mənim kimi. O boyda kadillar tank kimi. Saxlayıram parkovkada da, yanımda, ətrafımda da heç kim saxlayamıyor. Bir gün şəhərdə əzəzəm etsən o yaşıl tarakanı yerə. Bax, yenə parkovka mesaj gəldi, 20 manat. O, hansı parkovkadır? Nə qəşək parkovkadır? Mesaj göndərsən, hə? Burada bir dənə işarə verir, xır işarəsi. Onun altında gev saxlayamamış, hə? Nə vaxtıda mesaj gələndə gev ödürəm, nə istəyir o ödür? Hə, bu Arabistədəki xır orada, hə? Mənə də şofer gətirdi, orada saxladı. Nə qədər yolu yermişəm. Qəşək, şofer zadı. Hansı maşında fırlanırsan? Şey, maşın deyil məndə. Avtobusdur. 30 qəpik verirəm, burdan avtobus keçir düz qabağına. Avtobus qalıb indi. Qalıb, nəzələr sağ qalıb, var. Var. Cəmaatla iç-içə, basa-bas. Yorulmursan, hala? Oh, hə, yoruluram, nəfş yorulmuram, mən də yoruluram. Sən nəsə nömrə ilə geyib gəlirsən ki? Nə avtobus, mən də getdi. Zırt bir gün Bali, bir gün Maldiv. Baş ağrı, qulaq təzili. A, mən o günə havaya getmişdim. Pulsuz? Pulsuz nə yaxşı, hara getmişdin? A, pulsuz yox, hey, Havay adalarına getmişdim. O da elə Havay kimi bir şeydir, 5-6 min pul. Yox, oranın qışı yəqin ki soyuq olar, sərt keçər. Bu havada ən yaxşı gediləsi yer Lənkərandır. Mən o gün Lənkərandaydım. A, Narves yaşıdır. Keçən dəfə getdim Narves yaşıdır. Nə, kofi aldım özüm üçün. Baxdım, ön qütü pişir olaraq. Olmamsan Narves yox, mənim qütüm üçün deyil o. Aa, açıqına da söhbət getmirəm. Bəlkə bir də yemək zaqası eləyək. Evə gedəcəm. Aşpaz da bu saatda qalmır, evə gedir böyük ehtimal. Hə, demək, böyük problemdir. Ha, düz deyirsən, düz deyirsən. Hamın evində aşpaz var burada. Steak deyəcəm özümə. Nə istəyirsiniz? Mənə də bir dənə portağallı pekin öldəyir. Mənə də bir dənə seafood ramendi. Bəlkə sənə də bir dənə tantini deyək. Yox, uşaqlar mənə bir dəfə Targovda tantiniyə qonaq elədi. Nəsə belə acı idi, dadı elə biri. Mənimki toyuq dönərdi. Toyuq dönər mənim canı yərimdir. Ə, bax, şey, durun, durun, durun. Burada nə yiyir, yiyə bizə? Durun, gedən adam kimi bir yerdə oturalım, yiyəyim. Qaqa, bizim hesabı gətirin. Bəlkə bir dənə hamı nə yiyirsə desin, hesablayaq görək nə qədər pul eləyir də. İndi afisiyyət gəlməyəm, şotumuzu bilək. Siz nə qədər eləyir eləsin də, ha? Çıxarsın mənim kartımdan. Problem yox. Kartı nə eləyirsən, indi mən nəqd ödəyərəm, mən rahatlamam. Məndə bir dənə çay var idi, o da artıq 2 manatda deyil ya, də yəqin ki. Hesabız gəldi mənə. Boy, Elvin, sən də buradasan. Əbə, bir aradan yedirmirsən qardaşlar mənləndi. Hesab uzad ödəməyə ehtiyacı yoxdur, hesabımız ödənib. O, Elvin. Burası sizin imiş? Yox, Elvin gilin deyil. Sadəcə, indi Elvin neçə eli dostunuzdur, onunla pul alası deyil ki. Güya Elvin pul var, ondan da pul alırsınız. Çox sağ ol. Allah hörməti artıq eləsin. Sən də sağ ol. Sağ ol.